Salam əzizləyicilər, təcili olaraq 3 sotda paket kupçalı, yəni tikinti təyinatlı, deməli 100 kvadratda 4 otaqlı evimiz təmirsiz vəziyyətdə satışa çıxarıldı. Təcili olaraq Masazırda giriş sağ yuxarı massivdədir. 6 nömrəli məktəbə yaxın ərazidədir. 6 nömrəli məktəbin arxa küçələrinə düşür. Qum bazarına yaxındır. Asfalt yola bir 200 metr məsafəsi olar əzizləyicilər. Abşeron rayon Masazır qəsəbəsində, deməli A5 massivinə də yaxındır. Buradan çıxış yolları Şok marketə, 2-ci Araza və Masazır dairəsinə yolları Birəqədi tərəfə çıxışı var əzizləyicilər. Deməli ümumən torpaq burada çoxdur. Bu hissə bölünəcək. Bura satılmır. Deməli buradan bu evin tinindən düz bura, yəni bu 100 kvadratlı ev 4 otaqdır. Buradan bu hissəyə yol tərəfə düz aborun bu tininə qədər 3 sotdur. 3 sotda bu 100 kvadrat təmirsiz 4 otaqlı ev satılır. Qiymət də 68 min manatdan satışa çıxarılır. Real alıcı ilə razılaşma olacaq, cüzi razılaşma olacaq. Çünki elə bir qiymət çıxarılıb ki, təcili olaraq satılsın endirimli qiymətə. Tikinti təyinatlıdır kupça. Evi də yenidən evdə tikmək istəsəz və ya bu evi təmir eləyib yaşamaq istəsəz, inşallah evə də kupça ala bilərsiniz. Əzizləyicilər, deməli evin də daxilini sizə göstərim. Xahiş olunur kanala abunə olub bəyənib paylaşmağı unutmayasınız əziz izləyicilər. Ev qoşa daşla tikilibdir. Koridoru genişdir. Şəxsi özü üçün tikilmiş evdir. Sadəcə biraz bərpa işlər lazımdır evə. Bura mətbəxdir girən kimi. Bu hissə mətbəxdir. Taxtalarının qalınlığını görürsünüz. Yəni 5-15-lər çox qalındır. Bu o hissəsi hamam tualeti olacaq. Əzizləyicilər, biraz çəkiliş çətindir burada. Bura qonaq otağıdır. Qonaq otağıdır. Burada da 2 otaq, 3 otaq çıxır. Qiymət 68 minə. Elə bura əslində 3 otaq üçün bölünübdür, amma beton kəmərləri görürsüz. Otağın orta hissəsində 2 ədəd beton kəmər var. Şəxsi özü üçün tikilmişdi, qoşa daşla tikilibdir. Sadəcə evin bəzi yerlər divarlarında bərpa işləri lazımdır. Gördüyünüz kimi videoda görürsüz, bu hissələrini görürsüz. Kəmər tökmək lazımdır. Evin üst hissəsində kəmər yoxdur, üst hissəsində. 4 otaq 100 kvadratdır. Əzizləyicilər, 4 otaq 100 kvadratdır. Mətbəx girişdə idi bura. Qonaq otağıdır və burada da 2 otaq üçün, hətta 3 otaq da eləyə bilərsiniz. 2 otaq üçün bölgüləri var. Nömrəmiz WhatsApp zəng eyni nömrədir. 050 473 45 09. Satışda başqa evlərimiz də var. Nəqd və kreditlə təmirli və təmirsiz. Satılası Masazır Sarayda Novxanda, Xırdalanda eviniz, torpağınız, obyektiniz varsa, bina evi, həyət evi, bağ evi, villalar müraciət eləyə bilərsiniz. Xəbər eləyin inşallah, məsləhətləşək. Şəkili videosu varsa atın, yoxdursa vaxt eləyək, çəkiliş eləyək. Satılmaz, yəni satılası əmlakınızın xahiş edirəm konumunu atın ki, inşallah vaxt eləyib gələk, çəkiliş eləyək. Allahın izni ilə satılması üçün də köməklik göstərə bilərik. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Allah sizi qorusun.